Salam əziz dostlar, Gəncə Şəhər Məhkəməsinin təqdimatı ilə Konstitusiya Məhkəməsində etibarnamələrlə bağlı bir məsələyə baxılıb və bugün çoxlu suallar çıxdı ortalığa. İstədim ki, bu məsələyə biz də aydınlıq gətirək. Söhbət ondan gedir ki, Konstitusiya Məhkəməsi artıq Milli Məclisə tövsiyə edir ki, İnzibati Xətalar Məcəlləsinin 332-ci maddəsinin 1-ci bəndinə və yol hərəkəti haqqında qanunun 37-ci maddəsinin 1-ci bəndinin 1-ci hissəsində göstərilən məsələlər uyğunlaşdırılsın. Yəni burada söhbət nəqliyyat vasitəsini idarə etmək hüququ olmayan şəxs tərəfindən nəqliyyat vasitəsini idarə edərkən aşkarlandıqda onu inzibati məsuliyyətə cəlb edirlərmi? Hal-hazırda qanunvericilik 40 manat cərimə nəzərdə tutulur. Yəni etibarnamə olmadan nəqliyyat vasitəsini idarə etmək. Azərbaycanda artıq illərdir bu mövzu üzərində müzakirələr gedir və hər kəs bu sualı verir ki, etibarnamə nəyə lazımdır? Adam deyək ki, atası ilə, anası ilə, bacı qardaşı ilə eyni ünvanda yaşayır, etibarnamə lazımdır. Və yeri gəlmişkən Konstitusiya Məhkəməsinin qərarında bir qeyd də var. İndiyə kimi yol polisi dəfələrlə bizi inandırmağa çalışırdı ki, ər-arvad arasında bircə nikah dövründə əldə olunan əmlaka görə də dəxli yoxdur. Etibarnamə alınmalıdır. Konstitusiya Məhkəməsinin qərarında isə qeyd var. Hal-hazırda İnzibati Xətalar Məcəlləsinin 332.1-ci maddəsi 40 manat etibarnaməsiz maşın sürməyə görə məsuliyyət nəzərdə tutur və qərarda da göstərilir. Ər və arvad arasında nəqliyyatı, həmin nəqliyyat vasitəsini idarə etmək hüququ ilə bağlı bircə nikah dövründə əldə olunmuş bir məfhum anlayış var. Yəni bunlara şamil edilmir. Yəni onlara yenə də Konstitusiya Məhkəməsi də göstərir ki, hər hansı bir cəza nəzərdə tutulmur. Amma indiyə qədər nə qədər insan buna görə cərimələnib, nə qədər sığorta şirkəti vətəndaşı aldadıb ki, ər-arvad arasında etibarnamə olmadığına görə siz etibarnaməsiz maşın sürmüsünüz, pulu qaytarmalısınız geri, qəzaya görə ödəniş edib, sonra vətəndaşı verib məhkəməyə geriyə pul alıb. Nə qədər qanunsuz işlər görüb. Bəzi məhkəmələrdə çox təəssüflər olsun ki, bəzi hakimlər də bu qərarları sığorta şirkətləri ilə anlaşaraq qəbul ediblər, vətəndaşlara ziyan vurublar. Amma artıq etibarnamə mövzusu mənə elə gəlir ki, qapanmaq üzrədir. Düzdür, bu yaxın vaxtlarda baş tutmayacaq. Bir daha deyirik, belə bir qərar verilməyib. Sadəcə Milli Məclisə tövsiyə olunur Konstitusiya Məhkəməsi tərəfindən ki, bu məsələyə bax. Yəni nəqliyyat vasitəsini idarə etmək hüququ olmayan şəxs həmin nəqliyyat vasitəsini idarə edər. Edə bilər. Yəni adamın sürücülük vəsiqəsi var. Avtomobilin şuan arxasında oturub maşını sürür. O maşının sürülməsinə görə ondan heç kim şikayət eləmirsə, kimsə zəng vurub polisə demirsə ki, bu oğurluq maşındır, mənim maşını oğurlayıblar. Heç bir problem yoxdur, sürsün. Hə, suallar çıxacaq. Deyək ki, bir şirkətin bir 10 dənə maşını var. Bir sürücü gəlir, düşür onu, bunu sürür. Yəni cərimə də gələndə birinin adına gəlir, hüquqi şəxsin adına gəlir. Deyək ki, hüquqi şəxs sual verəcək ki, bunu hansı sürücü törədib? O qrafik üzrə öz qarajında baxır ki, həmin vaxtı hansı sürücü bu xətanı törədib. Cərimə də ona şamil olunacaq. Bəs digər vətəndaşlar arasında baş verdikdə nətər olur? Deyək ki, ata oğul arasında, bacı qardaş arasında, dost arasında maşın idarə olunub, cərimə gəlib avtomobilin sahibinə. Avtomobilin sahibi elə öz dostu ilə birlikdə yaxınlaşa bilər qeydiyyatda olduq ərazi üzrə yol polisi şöbəsinə. Məlumat verir ki, plan tarixdə bizə bu cərimə gəlib. Amma bildirmək istəyirəm ki, o xətanı mən törətməmişəm, bu yanımdakı bu yoldaş törədi. O yoldaş da deyir ki, bəli, mən törətmişəm, həmin vaxt maşını mən sürürdüm. Cərimə yönlənir ona. Yol polisi əsas nəyə diqqət eləməlidir? Heç kim məsuliyyətdən kənarda qalmasın. Əliyə bal düşdü, ya onun dostuna bal düşdü, cərməni kim ödədi? Fərqi yoxdur. Əsas odur ki, törədilən xətaya görə cəza çəkilir. Digər bir vacib məqam isə ondan ibarətdir ki, oğurluq maşınlar. Deyək ki, maşın oğurlanır. Bugün inanın ki, polis o qədər operativ və güclü işləyir ki, mən hətta bu yaxınlarda Xəzər rayonunda bir avtomobilin qaçırılması barədə xəbəri eşitdim. Yarım saat sonra həmin maşını tapdılar. Yəni bugün hər yer kamera ilə doludur. Hər tərəfdə kamera var. Bu maşınlar da əsasən yolda sürülür. Yolda o boy bu boy doludur kamera ilə. Meşədə hər halda aparıb maşın sürməyəcək oğurlanan maşını. Ona görə vətəndaşların rahatçılığı üçün bu qərarı verməlidir. Milli Məclis bu məsələyə baxmalıdır.
qanunvericilik qəbul olunmalıdır, dəyişməlidir və vətəndaşlar da artıq bu etibarnamə bəlasından canını qurtarmalıdır. Düzdür, burada müəyyən maraqlar var, kimlərsə o etibarnamədən yaxşı pul qazanırdı, o pulları itirəcək, amma insanlar rahat olacaq. Yəni belə mənasız bir sənət növü bəlkə dünyanın bir çox ölkələrində çoxdan arxaya göndərilib. Bir dənə Azərbaycanda nəsə işib qalıbdı. Necə olur eyni ünvanda yaşayan ata oğlun maşını sürmək üçün etibarnamə almalıdır? Nə bilim, qardaş qardaşın maşını sürmək üçün etibarnamə almalıdır? Yəni bu absurd bir şeydir.